Ha, Melike. Melike mənim. Nazlı Dilberim. Xanım de xanım. Pəridir pəri. Ay pəri pəri. Dıllığı dəri. Melike gəl bura. Alo, salam Melikim. Mənim Melike xanımım. Necəsiniz? Nə tərsiniz? Belə sizi sevən birisidir, sizi sevən nə çox şu tutar ki dedim Məmmədəlidir, tanıyacaqsınız bu məni. Ay sağ ol, ona görə siz bütün sevilirsiniz, Azərbaycanda sevilirsiniz Məlikə xanım. Sizi biz çox sevirik və sizi sevdiyimiz üçün sizə bir möhtəşəm sual vermək istəyirik sizə. Verəyimi sualımızı? Sesin tanış geldi mi? Sesin tanış geldi mi? Gelmir gelecek inşallah. Ay Melike Hanım, ben işittim ki 3 nəfərin əhatəsində fırtına kimi əsirsiniz. Siz prezidentin təhlükəsizlik şurasının rəhbəri deməli Məhərrəm Əliyevlə eşq yaşayırsınız. O barədə mən sizə sual vermək istəyirəm. Sizin Məhərrəm Əliyev bir yaxşı qan edir, Adil Əliyev bir yaxşı qan edir. Hansı yaxşı mah verir sizə? Hansı yaxşı sizi sığallayır? Hansı yaxşı sizə villa alır? Məlikə xanım onu soruşmaq istəyirdim sizdən. Nə ay qoysun? O mənə də deyiblər onu deyənə gənim olsun. Olsun olsun. Olsun. Məlikə xanım siz dediniz evinizdə dualar oxuyur. Məlikə xanım bir dəqiqə Allah canınızı sağ eləsin. Mən sizə bu söz söhbətə son qoymaq üçün zəng eləmişəm Məlikə xanım. Mən bu söz söhbətə son qoymaq üçün zəng eləmişəm. Alo. Qaçdı. Xanım qaçdı. A pəri pəri qaçma. Ay Məlikə xanım, mən bu söz söhbətə son qoymaq üçün zəng eləmişəm. Ay mənim gözümün şeyi. Alo. Alo, hara qaçdın? Alo. Məlikə xanım, bilirəm qulaq asırsınız. Bax, həddəsiniz Məlikə xanım. Məlikə xanım, bəs sizə Çevik polis alayının yanında o villanı kim bağışlayıbdı? Kim tikib? Alo. Məlikə xanım, siz gözəlsiniz. Başınızdan bir tük əskik olmasın.